Azadlıq küçəsi ilə Üzeyir Hacıbəyov küçəsinin kesişməsində hökumət evinin arxası tərəfdə iki dənə qayı, qayının birinin nömrəsi 465, jetonunun nömrəsi 2047. Əlində butulka ilə vurub bu kuryerin başına, bu qaqaşın başına. Hələ butulka da yanındadır, orada uzanıb. Həmin o butulkanı da vurub bunun başına, uşaq gedib girib barcura. Matasketə evakuator apardı. Qaqaş da promo uçub getdi, çırpıldı divara, ayağını qırıb. Hal-hazırda Semaşqada travmatologiyadadır. Hadisə olub gecə saat 4-ün yarısı. 03:39-da dəqiqliklə deyim sizə.